Salam əziz YouTube izləyicilərimiz. Bugün sizə Neftçilərdə Oskar Şadlıq Sarayın yaxınlığında mənzil təqdim edəcəm. Mənzil tam təmirli mənzildir. 5 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Qanuni 2 otaq orta blok mənzildir. Gördüyünüz kimi istilik sistemi mərkəzidir. Otaqlar çox yaxşı təmir olunub. Bura yataq otağıdır. Mənzil parka baxır. Burada da istilik sisteminin radiatorları var. Pəncərələr plastikdir. Bura mənzilin hamam tualetidir. İkisi bir yerdədir. Yuxarısı asma tavandır. Gördüyünüz kimi tam təmirli mənzildir. Bura mətbəxtdir. İstilik sistemin radiatoru burada da var. Pəncərələr plastikdir. Bura isə kuxna meyvəlidir. Su qaz işıq daimidir. İstilik sistemi mərkəzidir. Qiymət çox münasibdir. Aşağıda qeyd eləyəcəm. Zəhmət olmasa kanalımızı like edin, abunə olun, yeni videolarla tanış olun.